Sabunçu rayonunda ümumili lider Eydər Əliyevin anadan olmasının 93-cü il dönümünə əsr olunan tədbir keçirilib. Əvvəlcə Ulu Öndərin həyat və fəaliyyətindən bəhs edən film nümayiş etdirilib. Tədbirə giriş sözü açan Yeni Azərbaycan Partiyası Sabunçu rayon təşkilatının sədri Mehriban Abbasquliyeva müstəqil Azərbaycan dövlətinin memarı olan Heydər Əliyevin dövlət quruculuğu, Respublikamızın beynəlxalq arenada tanınması, ölkə iqtisadiyyatının ərtərəfli inkişafı, Respublika vətəndaşlarının sosial həyat səviyyəsinin yüksəldilməsi istiqamətində gördüyü işlərdən, onun böyük bir dövlət xadimi kimi dünyadakı nüfuzundan, Heydər Əliyev siyasi irsinin bugünkü uğurlu davamından, Ulu Öndərin Azərbaycan tarixindəki rolundan danışıb. O zaman dərhal Heydər Əliyev hər hansı bir insanın gözünün qarşısına gələcək. Çünki Heydər Əliyev müasir Azərbaycanın qurucusu, banisidir. Ulu Öndərin fəaliyyəti barəsində dastanlar yazılıb və yazılacaqdır. Amma ən əsas dastan bizim ürəyimizdədir, bizim qəlbimizdədir, hamımızın qəlbindədir. Biz orta yaşlı nəsilə xoşbəxtlik qismət olub, biz Ulu Öndəri görmüşük. Onun keçirdiyi iclaslarda iştirak eləmişik. Möhtəşəm bir Heydər Əliyev sarayımız var. O zaman Respublika sarayıydı. Ulu Öndər hər zaman böyük bir müşavirələri orada keçirirdi. Və biz fəxr edirdik ki, o daxil şəxsiyyət olan bir mühitdə biz də varıq. Sabunçu rayon icra başçısının birinci müavini Güloğlan Məmmədov bildirib ki, dahi Öndər Heydər Əliyev Azərbaycan xalqının müstəqillik yolunda qarşılaşacağı çətinlikləri hələ o dövrlərdə görür, Sovet totalitar rejiminin sərt təzyiqlərinə baxmayaraq, bu günümüz üçün ən qlobal problemləri məharətlə həll edir, ölkəmizin siyasi və iqtisadi müstəqilliyinə şərait yaradır, Azərbaycanın strateji maraqları naminə ciddi adımlar atmaqla bugünkü dövlət müstəqilliyimizin möhkəm təməlini qoyurdu. O, bəzi çıxışlarda, bəzi kino süjetlərdə göstərir ki, tümenlər tutmuş, qovqovraqda tutmuş biz ki, o vaxtı Ulu Öndərimiz Mərkəz Komitəsi işləyəndə sənaye rəhbərliyidir, sənaye sahəsinə, ikinci sahəsinə rəhbərliyidir. Bütün eserinin bütün uzqar nöqtələrinə kimi gəlmişdi. Xalqın içində olmuşdu. Onun dahili ondan ibarət ki, Ulu Öndərimiz həmişə xalqın içərisində olmuşdu. Onun ən çox sevdiyi gənclərdir. Siz bilirsiniz ki, Ulu Öndərimizin, bu zavodlarımızın Mincəçevir şəhərinin salınmasında, böyük fabriklərin, zavodların salınmasında, bu hamısı Ulu Öndərimizin adı ilə adlanır. Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri müavini Samirə Quliyeva vurgulayıb ki, bugün hər bir Azərbaycan vətəndaşının ən böyük amalı Heydər Əliyev ideyalarının yaşadılması və Azərbaycan tarixinin yeni şanlı səhifələrinin yazılması naminə möhtərəm Prezidentimiz İlham Əliyevin ətrafında sıx birləşərək ona layiqli yardımcı olmaqdır. Çox fəal gənclər əyləşib, mən buna əminəm. Və adlarını çəkməkdən onların xətrinə dəymək istəmirəm. Yeni Azərbaycan Partiyası Sabunçu rayon Təşkilatının Gənclər Birliyinin sədri Rəşad Abbas Əliyev burada yaşayır. Bu gənclər bu rayonda yetişir. Mehriban xanım, siz o gəncləri təriflədikcə bir şey mənim beynimə bir daha həkk olun. Bu Heydər Əliyevin ideyalarıdır. Gənclərə dəstək bu Heydər Əliyevin siyasətidir. Bugün də Cənab Prezidentin tövsiyələri məhz gənclərə dəstək olmaqdan. Bu deməkdir ki, Sabunçu rayon təşkilatında yetişən bu gənclik, o gənclər ki, bu rayonu Respublika səviyyəsində, Bakı şəhər səviyyəsində layiqincə təmsil edir, bu həm Yeni Azərbaycan Partiyasının Sabunçu rayon təşkilatının, eyni zamanda Sabunçu rayon icra hakimiyyətinin Cənab Prezidentin tövsiyələrinə verdiyi dəyər və onun həyata keçirdiyi siyasətin bu rayonda davam etməsidir. Fəaliyyəti nəticəsində sonda bir qrup gənc fəxri fərmanlarla təltif olunublar. Cəbir Məmmədov, Orxan Əlxanlı, Səs TV.